ABŞ'ın Gıda ve Derman İdaresi 2 dəqiqədə nəticə verən koronavirus testinin istifadəsinə razılıq verib. Bu barədə Xəbər Qlobal məlumat yayıb. Bildirilir ki, test Los Angeles şəhərində yerləşən Budish Perif şirkəti tərəfindən hazırlanıb. O da vurğulanıb ki, yoxlamalar ancaq tibb işçiləri tərəfindən həyata keçirilə bilər. Şirkətdən bildirilib ki, testin epidemiyanın daha çox yayıldığı bölgələrə göndərilməsi üçün federal və yerli nümayəndələrlə əməkdaşlıq edilir.